Mərətdən Qafana, Şuşadan Xoya hər yaxın, hər uzaq Azərbaycandır. Hər eniş, hər yoxuş, hər dağ, hər qaya, hər nə varsa ancaq Azərbaycandır. Marağa, Ərdəbil, Urmiya, Mərənd, Zəngəzur, Borçalı, hər şəhər, hər kənd. Qapıcıq, Alagöz, Şah dağı, Səhənd, Savalan, Murov dağı Azərbaycandır. Qızıl bir mirasdır tarixdən qalan, düşdüyü torpaqdan daim gücalan. Murovun başında hey dalğalanan o üç rəngli bayrağı Azərbaycandır. Bu torpaq bir xalqın ləyaqətidir. Mənliyi, şərəfi, heysiyyətidir. 15 min şəhidin əmanətidir. Bu müqəddəs torpaq Azərbaycandır. Qan ilə yazmışıq bu tarixi biz. Biri bir şəhiddir hər görünən iz. Bir yanda Zəngəzur, bir yanda Təbriz, bir yanda Qarabağ Azərbaycandır.